Salam, Bakı News TV-nin efirində fərqli baxış verilişidir. Deməli, yeni Azərbaycan Partiyası parlamentin buraxılması ilə əlaqədar Milli Məclisə müraciət elədi. Milli Məclis bunu müzakirə edib, prezidentə müraciət eləməlidir. Parlamentin buraxılmağın demək olar ki, Azərbaycan xalqı 10 ildir gözləyir. Biraz qəribə səslənir. 10 ildir. Bizdə parlament 5 illik seçilir ona görə. Mən nəyə deyirəm? Yəqin ki, çoxları məni başa düşür. 15 ildir parlamentdə oturan adamlar var. 10 ildir parlamentdə oturan adamlar var. Bu 15-10 ildə bu adamlar bu xalq üçün heç bir iş görməyiblər. Amma özləri o qədər yığıblar, o qədər qazanıblar ki, bundan oyuna bir 150 ildə hansısa bir xarici dövlətdə oturub sağa-sola xərcləsələr bəslərdi. Parlament Azərbaycan xalqının yaralı yeri döyürdü. Azərbaycan xalqına təhqir idi. Azərbaycan xalqına alçaqlıq gətirən bir yığıncaq idi. Mən belə deyərdim. Çox səsimizi çıxarmışıq, çox demişik. Bütün xalq, mən parlamentdə 3-5 adamı elə bil ki, qoyardım qırağa, qalan ümumiyyətlə elə hamısı. Bütün xalq bu parlamentə nifrət ikrah hissi ilə baxırdı. Dönə-dönə də bu parlamentin buraxılmağın tələb ediblər, istəyiblər. Bu parlament haqqında çox danışmaq istəmirəm. Bu parlament nə idi, kim idi, hamımız bilirik. Mən ümumi sözlərimi dedim. Məni maraqlandıran başqadır. Məni maraqlandıran odur ki, parlament buraxılandan sonra parlament seçilir təzədən. Milli Məclis. Bilirsiniz, Azərbaycan dilində çox yaxşı səslənir. Milli Məclis və Millət Vəkili. Millətin vəkili, vəkil nədir? Vəkil o insanın hüquqlarını qoruyan adamdır. Bizim dilimizin dolğunluğu, gözəlliyi bundadır ki, millətin vəkili. Bura seçilən adam bu millətin hüquqlarını qorumalıdır. Bu millət üçün işləməlidir. Mən bunu istəyirəm. Mən buna gətirirəm fikrimi. Gedən getdi, gələn kim olacaq, gələn nə olacaq? Haradasa inam yaranır ki, bəlkə də nəsə deyişdi, demokratik seçki oldu, parlamentə həqiqətən də millətin hüquqlarını qoruyan, millət üçün yanan, millət üçün nəsə eləmək istəyən adamlar seçildi. Haradasa düşüncədə bu var. Yaxşı olardı. Gözləyək, görək nə olur. Ümid Allahadır. Bir də ki, Azərbaycan xalqına. Mən dönə-dönə demişəm. Əgər xalq öz hüquqlarını müdafiə eləməyi bacarmırsa, o xalq heç nəyə nail ola bilməyəcək. Əgər xalq öz gələcəyin özü təmin eləmirsə, öz gələcəyi uğrunda, öz xoş günü uğrunda mübarizə aparmırsa, o xalq heç nəyə nail ola bilməyəcək. Hər şey bizim öz əlimizdədir. Biz eləməliyik bunu. Kimsə gəlib qırağdan bizim yerimizə parlament seçməyəcək. Mübarizə aparmaq lazımdır. Öz hüquqların uğrunda mübarizə. Yenə də deyirəm, mən tez-tez bunu təkrarlayıram ki, məndən nə asılı deyə, mən səs verdim, vermədim, onsuz da kimi istəsələr təyin eləyəcəklər, onsuz da necə istəsələr eləyəcəklər. Belə düşüncəklə, nə xalq olmaq olmayacaq, nə millət olmaq olmayacaq. Belə düşüncəklə, gələcəyimiz yoxdur. Söz sənindir Azərbaycan xalqı, əməl sənindir Azərbaycan xalqı. Sən
öz gələcəyini, öz iradənlə təmin eləməlisən. Hələlik bu qədər.